Toy, yas və xüsusən də bayram mərasimləri. Mağar toyu ya mağar yası yığışdırılmalıdır. Sən bizim yanımızda toydan danışmağa ixtiyarın yoxdur. Adamın biri 300 manat olub. Belə israfçılıq olur. Müğənni tanıyıram ki, səhər yasa gedir, axşam da toy. Mən dədəmə ehsan vermək istəmirəm. Niyə mənə məcbur edirsən ki, sən burada banan da verməlisən? Bir yasdakı banan veriləcəksə, onda yasla toyun nə fərqi oldu? Sonradan pul görəndən sonra belə oldu. Çoxları onları çağırırlar ki, bayağı musiqini cəmaata yedizdirirlər ki, baxın. Ölüsü ölə qalır bir kənarda. Molalar şolsu dəhşətdir. İmkanlı adamlar bilmirlər pullarını hara xərcləyəcəklər. Keçmişini bilməyən xalqın gələcəyi yoxdur.